kökündəndir sənə yetişib. Hazalay səminli, anaun irgi səni tutdu. Mənim balam olsaydın, məndən olsaydı da gəlməzdi. Gəziyə sırda gəziyədir. Nənə kimdir, dədə kimdir, dayı kimdir. Əlxalı əhədildəci ey, birdən dayısın. Dayısının nə olsafı ruhisi var o uşaqda görsünüz. Olsafı. Bətər yerə yetişdirir sözdə para qalır. Amma qoy bir kələmə deyim dayı. Amma həzz elə ha. Əhli gələndən istəyən bunu yazsınlar. Həsmən bunun üstündə işləsinlər. O da bu deyil. Heç indiyə necə fikir eləyibsən? Kimiyə Kərbəladə xanım Zeynəb, İmam Hüseyn ağa, onlar ki, bunların ürəyinə ot vırıb, onları nənəsinin adı ilə çağırıb. Ha? Deyim. İmam Hüseyn ağa şimri çağıranda deyir, Riyəbnə raiyyətəl meyza. Ay, çoban arvadın, çoban arvadın oğlu. Onun nənəsi çoban idi, su istəydi. Suyu tapa bilmədi, ha? Tüşdü rəvabəti naməşruğa. Ondan şimri düzəldi ki, İmam Hüseynin başını kəsdi. Ki nə deyim? Xanım Zeynəb ibn Ziyadı çağırıq. Deyir, Yəbnə Mərcanə, nənəsinin adını deyir. Xırda gəziyədir. Rəvabət nə cür tənzim olay iki cinsin arasında? İstəyəm rövzəni başlayam, amma qoy bir qissə deyim də. Ay, həzz elə, həzz elə. Bir dənə zair, ağay burucurdu zamani, durub gəlmişdi, quma zair. Bir dənə xanım, zairi xanım məsumə, gəlmişdi, tüşmüşdü hotelə, musafirxanaya. O musafirxananın yiyəsi bu xanıma xəyanət eləmişdi. Hazreti Ayətullahı burucurdu, dövlətə dedi bu gərək edam ola. Bunu gətdilər bir məntəqiyə, adına deyərlər o məntəqənin Xaçfərəz. Xaçfərəzdə bunu edam eləydilər. Gördülər nənəsi gəli bağlayıb. Dedilər, niyə ağlayırsan? Dedi, bu üçüncü oğlum deyil, bu işlər üstündə edam olayıb. Üç oğlum dalbadan. Dedilər, niyə bəb, üçü də bu cür oldu. Dedi, üçü də o zaman təkəvvün tapdı. Çişər icazə vermək o zaman uşaq təkəvvün tapa. Sən elə biləyirsən hökmü şəri, əmr-i qərardadı deyəsən ki, bizim farsı dildə qurq pədərə hökmü şəri. Ha? Deyəsən, bir cəhənnəm bedərək namazı qılmayasan, ya məsələn, Allah görsətməsin, filan hökmü əqliyasan, nə? Sün yaxcıdır deyib elə, nəinki deyib elə olub yaxcı. Sün pisti zatən şumdir deyib eləmə, nəinki Allah deyib eləmə, bu da olub şum, sən də deyəsən ki, etin eləmə. Ay sözlər var burada. Kərbəladə 13 nəfər İmam Hüseynin cənazəsini at çatdırdı. Seyyid ibn-i Tavuz deyir, getdik 13-sünün də, 13-sünün də nəslinə baxdıq, zadına baxdıq, biografisına, dolanışığına, gördük 12-si də haramdan əmələ gəlir. 12-si də. Bu da Seyyid ibn-i Tavuzun bax kitabına. Xırda qəziyyədir bu nəsli ki, gəldik, çatdıq bura. İstəyən bunu ərz edən məsəl-i şərifə, nəyi istəydim deyəm? Əvvələn bunu bil ki, Kərbəladə İmam Hüseyn iftihar elə hürriyyətinə. Deyə, əgər mən hürriyyətim var, əgər Yezidlə bəyət eləməyəm, tüm bir daməndə böyümüşəm, o damən qoymayı. O damən kimdir? Zəhranın daməni. Öz hürriyyətini yazıq Zəhranın daməni. İstəyədim bunu deyəm, həzz elə bundan rozəni başlayayım. İstəyən bunu deyəm, Allah-u Teala Peyğəmbəri bu cür qoruyub. O xədə qoruyub. Məbada bu nəsl, bu sülbündə olan nur bir zərrə ləkə götürə, bir zərrə çirkinlik götürə, bir zərrə səfah, səfah. Peyğəmbər buraya, ləm uxrəcimin səfahın qatdı. Mənim püşmü, mənim nəslimdə, mənim əcdadımda əslən bir dənə səfah düşmədi. Səfah yəni bir iffəti, düşmədi. Tamam erham-ı mütəhərəm. Nəm tüdən nəskən cahiliyyətü bə əncazı ha. Və nəm təlbüskən min müdləhim maltı siyabı ha. Be belə Peyğəmbər paç ola ola. Bunu başa düşdün hər nə bilir. Be belə Peyğəmbər paç ola ola hələ Allah təzədən deyik. 40 gün birinə görüşmə. Bu qəzaniye, cəmi raca, bıniye. Niyə? İstəyəm zəhranı düzəldə.
Bah, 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 bah. Xudaya, nə deyəm, mən nə danışıyam, Zəhra getdi, nə oldu? Bəli, buradadır ki, söz çox həssas yerə yetişdi, inşallah sözün idaməsin, sabahçı cələsəmizdə məhzərizə ərz edərəm. Zəhra salamullah əleyha, Əmir əleyhissalamı çağırdı. Dedi, Əli day, mən ayrılmalıyım. Əmir əleyhissalam baxdı, gördü Zəhra əldən gedi, hamını evdən çıxar. Həsəni də çıxartdı, Hüseyni də çıxartdı. Day, nə dost var, nə düşmən. Əli ağlasa, düşmən şəmatət eləməz. Əgər Əli ağlasa, balalar görsə, onlar da ağlaşaraq. Heç kəs yox. İbn-i Fəttalinin Şabirinin kitabı, Rəvzətül Vaizin, Muğulun qailəsindən salim qalıb. Gör, Hasan-ki kitab. O yazı, Zəhranın qoydu başın sinəsinə, ikisi də o xədə ağladılar. O xədə ağladılar. Zəhra bir söz dedi, Əliyə oturdu. Dedi, Əli, bu 9 il ki səndən var idim, ha? Ma və cəttəni xainətən vəla kazibən. Bir dəfə sənə xəyanət eləmədi. Əli, bir dəfə sənə yalan demədi. Və ma xaləfdi kəfi şey. Əli, bir dəfə səndən müxalifət eləmədi. Bunu nəyə dedi, yəni, Əli, məni bağışlar. Əmir əleyhissalam gör nə hala qalar. Zəhra ki, hər nəyin verib Əmir əleyhissalamın yolunda. Anam da deyir, məni bağışla. Dedi Zəhra, anti ağrifətün billah, səni şəhənin əcəl. Əli gedib məscidə. Məsciddədir, birdən xəbər yetişdi Əliyə. Əlicə Zəhra dünyadan gedir. Rivayət budur, Əlinin dizləri əsdi, əyləşdi yerə. İbn-i Əbülhədid deyər və əmmə xilmuhu aleyhissalam fəkadə yəkunu möcüzətən. Əlinin helmi möcüzə idi. Day, Əlinin helmi möcüzə olub dizi əsəndə gör, balalar nə günə qalar. Həsən Hüseyn evdə döyürlər. Fizzədə gördüm Zəhra xanım gün ortadan sonra şəhadət yetişib. Gördüm gün ortadan qabaq, xanım durubdu qəza pişirik, çox söndüm, gördüm su qızdırıb, çox söndüm. Dedim, xanım halın xoşdur ya, dedi yox, Fizzə, balalarıma qəza pişiriyən məndən sonra ac qalmayanlar. Balalarından da gəran. Dedi, Fizzə, bu suyu da qızdırmışam, balalarıma istehmam elətdirəm. Amma bir söz deyəcəyəm, ürəyi bətər otlayacaq, ha, büyünləri. Ey, Fatimətə Zəhra, ağayı Gülpayqani deyərdi, rozəyə məsumin dər məhzər məsumin əst. Məsumun rozəsi məsumun məhzərindədir. Otağı mən görmüşdüm, atılardı Hüseyniyəsində, rozə olanda deyərdi, məni qalxızın əyləşin. Ağlardı nəmlə xədər, ağlayandan sonra gətirər və gözünə dava tökələr, qoymazdı. Deyərdi, qoymaram, Hüseynin əzasının suyuna dava qarışım. Bir dənə də dəsmalı var idi, yox, hədə onunla gözünün yaşını silmişdi. Vəsiyyət elədi, bu dəsmalı məndən dəfn edir. Bəli. Xanım gəldi, özü də bir dənə qusl elədi. Şiə bu sünni yazıylar bu nə qusludur. Adam ölməmiş durur özü qusl edir. Bu nə qusludur. Heç kəs bir yerə çıxarda bilməyib. Məsələn, bizim dinimizdə belə bir qusl yoxdur. Ruhu şad olsun mənim ustadım. Həzrəti Ayətullah Miyanəc. Sərvər Məzzəm Cənab-ı Ayacaq Nəcət biləydi ay. Necə ağlar gözü var idi. Mən ki görməmişəm belə ağlar gözü olan. Görməmişəm. Belə roz oxuyan görməmişəm. Ağa buyurdu, üləma iştibah eləyiblər, bu ğuslüdür, bu ğəslidir. Ğusl odur ki, əncam verərlər. Amma ğəs, yəni yumaq. Xanımın bədəni qan idi. İstəmədi Əliyə zəhmət verəm. Ha? Dedi, qoy, özüm yum. O gecə ki, dəfn oldu. Rəvzə tulanı idi, vəxt keçək, soğuşan bunlardan. Soğuşan bunlardan, Fizzə de elə söndüm, elə söndüm. Xanım durub ayağa, dedi Fizzə, balalarıma qəza pişirəyəm. Dedi Fizzə,
mən keçiyəm otağa, qapını bağlayam. Bir müddətdən sonra qapını aç. Görsün əgər mən dünyadan getmişəm, Əliyə xəbər ver. Niyə bu işi gördün? Ta şiələrinə peyğəmbərə, şiələrin bu boyda Mədinədə mən təht can verdim. Mədinədə qərib oldum. Fizzə dey qapını açdım, keçdim içəri. Pərdəni çəkdim kənara, gördüm eyvay, hanım əldən gedib. Elə otaqdan çıxmışdım, gördüm Həsən Hüseyn gəldi. Dedilər, anamız hardadır? Dedim, anoz yatıb. Dedilər, Fizzə anamızın yatmaq var.